Son vaxtlar insanlarda sevgisizlik boşluğunu yəqin hiss edirsiniz. Davalar özünü sübut etmə, adi xaçlardakı aqressiya var. Bu bilirsiz nəyin aqressiyasıdır? Filankəs mənə yol vermədi. O icazə vermir. Bu icazə vermir. Sən də mənə yol vermirsən. Nə qədər mərhəbənlik, sevgi olsa, bir o qədər yaxşı olar. Hər kəsə verilən bir ömür var, ikinci seriyası yoxdur ki, gələn dəfə səhfi düzəldəsən. Bu sözləri aktyor Fərdaq Hudaverdiyev Çimnazla yataqda YouTube layihəsində deyib. Sənətçi son vaxtlar yayılan qohum nigahları ilə danışıb. Son zamanlar nə xoşbəxtliyimi, nə də kədərimi paylaşmaq istəyirəm. İnsan böyüdükcə, mütaliə etdikcə, daha dərindən anladıqca heç nəyi paylaşmır. Sirrini dostuna belə demə. Valideynlər deyir ki, mütləq xalan qızını almalısan, dayın qızını almasan səni övladlıqdan çıxaracam. Valideynlər et bunu sən istəyirsən, mən istəmirəm axı. Bir müddət sonra oğlunu evləndirir ki, kişi ailəsi uşaq olsun. Sonra baxırsan ki, bunlar nəvə oynatmaq üçün məni evləndiriblər. Yenə də müdaxilə, idarəçilik. Bəlli bir yaşdan sonra özünə imkan vermirlər ki, adam məsuliyyət hiss etsin, düşünsün, ailən var. Onu kirayəyə çıxarırsan, deyirsən, get ailəni saxla. Mənə arxayın olma, bir tərəfdən arxa insansan. Sonra söz-söhbətlər başlayır axı.